Hər kəsin hər vaxt xeyir olsun uşaqlar. Yeni bir gündə hamınızı salamlayıram. Hazırda dünyanın fərqli bir yerində. Bilirəm indi deyəcəksiniz ki, bəs nətər oldu son videoda. Oran, o yandaydın, bu yandaydın, indi oradasan. Deyim ki, son videonu uşaqlar, 10 il əvvəlin videosu deyil, 2 il əvvəlin videosudur. Kommentari də paylaşırlar, bu gün buradasan, səb oradasan. Sadəcə olaraq, mən işləyəm deyə, öz ofisimdə, yəni bu işdə işləyirəm deyə, montajları istədiyim vaxta çatdırıb qoya bilmirəm. Yəni, bacardığım qədər 3 gündən, 4 gündən bir videolar paylaşıram. Onların da montajı, bir videonun tam montajını hazırlamaq üçün həddindən artıq zamanım gedir. Dayandın, 45 dəqiqə fasilədə bir 15-20 dəqiqəsini özümə ayırıram. 15-20 dəqiqəsində müəyyən hissəsini videoda düzəltməyə çalışıram. Hazırda dayanmışam, parkdayam və son videodan sonra gəlmişəm Avropaya öz maşınımla və istədim sizi bir salamlaşım sizlə. Yeni videoya start verək. Bu günlər fərqli bir tur olacaq. Dünyanın fərqli yerindəyik. İstiqamətimiz Polşadır. Polşaya yük aparıram. Avropa daxilində. Straitə dayanmışdım, kofi içirəm. Yeni video kontenti üçün videonu, kameranı zarətkaya qoydum, açdım. Dedim bir sizlə də bir salamlaşım. Yeni videoya start verək. Gəlin sizi maşınla tanış edeyim. Ondan sonra maşında kuknam var. Bu aldığım kofi soyuyub. Özümüzə bir kofi cüvəldəcəyik. Orada qaz balonum var, çayım, kofim var. Orada da biz sizinlə bir söhbət edərik. Baxaram, görəm telefonda girib baxaram, suallarınızı çalışaram, orada cavablandıram. Həm də ki, günümün istirahat vaxtı necə keçir, onu sizinlə bölüşmək istəyirəm. Tamam mı? Getdik. Gedim maşından zarqalkanı gətirəyim, qaz balonu yandırmalı. Bağlayıb şey qalmasın. Nədir onu? Qapı açıq qalmasın. Baxın da dünyanın öbür tərəfindəyik. Aha, bağlandı. Şu qapı bağlandı. Qaz balonunu yandıraq. Aha, bunu qoyduq, kofimizi çıxardaq, ola bir dəqiqə də yandırsın. Burada qab, qazan, hər şey vardır, yağımız falan da sizə görsək. Salam, salam qardaş. Kofi içirsiniz? Yolunuz açıq olsun. Bunları kofini hara düşmüşdür. Azərbaycanlılar idi, görürsünüz uşaqlar. Kofi burada. Kofi stakanı burada. Çay da içəmlər, yaz çəkdir. Qolunu çay da burada. Buzuymuş. Bir dəfə şirin çay cüzəldəndə çaşıb buz qalmış. Həni hər dəfə yadmış. Yox, pesokum tutarır. Pesokum elə qalınımdır. Yəni burada qaşığım var da. Azərbaycan sayaqadım. Dibin qaşıyacaq uşaqlar. Dibin qaşıyandan sonra oturam burada gözləyirəm. Oh. Çayımızın qaynamağı. Çay da qaynayanda orada
fişalta var, kışkıracaq. Biiii, başlayıb kışkırmağa şey, yəni çay qaynayıb. Onunla bilmirəm. Yoxsa belə qapağı zadı yoxdur ki, biləsən ki, qaynayır ya yox. Kofi içən varsa gəlsin, uşaqlar. Kısaca, kofimizə yaxın qoyun. Maraqlı bir tur olacaq bu səfər. Çaylarımızı, kofilərimizi düzəldim ki, bir yerdə tur yaşayaq. So, kesok bitti. Kesok almak lazım. Bilirəm, sual verəsiz, təhlükəlidir, təhlükəlidir, narahat olmayın, çölə havaya partlayıb uçurdası deyil bizi. Bağlı bir qutudadır, nəsə olsa da ki, onun ağzı besini bağlı olur açarla. Problem yox. Yağın falan da buradadır. Beləsində. Burada əl yumağa, qab yumağa vasitə, şampun, hətta setqam da var burada. Onu da bitmə qoyuram. Qazan da var burada. Qazan yanında əti maridan var. Bilirəm amma burada şişlərim də var. Uşaqlar, yəni kimsə fikirləşməsin ki, çöldəyik, normal yaşamırıq. Narahat olmayıb, bomba kimi də hər şey. Yemək burada istiyotun falan da var. Fritrabalar falan yeməyə qoymalar. Bəzən səhərlər pandör yumurta falan edirəm özüm. Onkosta biraz təmbəllik var da, çox yeyə bilmirəm. Mən bütün yazılan komentarların hamısına baxıram. Hamısına. Nəzarət edirəm hamısına, əsas TikTokda. YouTube-da Allaha şükür, adekvat insanlardır, mən çox xoşuma gəlir. Orada yazan bir-bir bütün kommentarilərə baxıram. Bütün istəyirsiniz, milyon mənə yazsaz, mən ona bax dayıracam, hamısına bir-bir baxacam, hamısına. Mümkün deyək ki, bir kommentari qatılır. Bütün kommentari yazanlara təşəkkür edirəm uşaqlar. Allah sizi var eləsin, artıq biraz böyümüşük, auditoriyamız da artıq. Sən imkan vermə də, mən danışım, yaxşı. Bu biraz da qaynasın. 2 gün əvvəl çay dəmlədim. Auditoriyamız da böyüyüb Allah'a şükür. Maraqlı kontentlərim çox olacaq. Hətta bu videonu izləyənlər varsa, hazırda abunə olmayıblarsa, abunə olsunlar. Çünki qarşıda çox maraqlı günlər gözləyir. Gözəl turlarımız olacaq, hamısını sizinlə tanış eləməyə çalışacaq. Əlimdən gələn hər bir şey eləyəcəm ki, sizə maraqlı olsun. Uiii! Yox, ağaç, sən dəmləndin. Sən üzə hazırsan. Bəh, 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 uşaqlar, bunu görmək lazımdır. Bunu görmək lazımdır. Ağaçsana. Bunu görmək lazımdır. Qaymaq, qaymaq. Bunu ağzın, yaxşı sıxaq. Kofemizi bağlayaq, qoyaq yerə. Ümumiyyətlə, yolda olursan, bir sən evdə deyilsən də ki, dikişi xeylağıyıq da, dağıtmağı biraz da xoşlayırıq açıqı. Evdə deyilik ki, xanımlar nəyisə dağıdanda və yaxud yerinə qoymayanda gəlsinlər, yığışdırsınlar. Onun üçün çöldə olanda biraz belə şey diqqət eləmək lazım, dostlar. Çünki səndən başqa heç kim arxanca yığışdıran deyil və bu sənin bir xarakterindir. Təmiz saxlamaq, səliqəli saxlamaq. Çünki sabahsı gün gələcəksən, buranı açacaqsan, Bombay günündədir. Özün də yorğunsan, dəyənmirsən bir çay içməyə vaxtın var. Yorğun halına oturub təmizləyəsən bunu. Ya elə, ya belə sən eləməlisən. Ona görə əvvəlcə nəyi götürdüyü öz yerinə qoyuruq, nəyi istifadə elədiyi qoyuruq yerinə ki, səliqəli olsun da hamısı. Bizə lazımdır artıq problem. İndi sizə maşının içərisində göstərəcəm uşaqlar. İçərisində necə yaşayıram. İndi yox, bir 2 saatdan sonra çəkəcəm. Amma sizin üçün o bilinməyəcək. Çünki montajda olan hamısını birləşdirəcəm bir yerə. Əynimi də dəyişmək istəyirəm. Şortik falan geyinim əynimə. İstidir bura, çox istidir. Həyətdə 30 dərəcə istilik var çöldə. Ona görə ən yaxşısı tək həyatdır da, dostlar. Tək həyatdır, yaşayırıq. Müvəqqət olaraq. Müvəqqət olaraq.
işləyirik, çətinlik idi, problem yoxdur, maraqlı günlər keçirik. O bir söz var, deyir, fura sürücüləri o sürücülərdir ki, bütün şəhərlərdə olub, lakin transitdən yanından keçmiş, bütün şəhərlərdə. Amma baxmayın lan, mən yəni o bir sürücülərdən cavanam deyə qanımda hələ qalıb da gəzmək arzusu. Olduğum şəhərlərdə çıxıram, gəzirəm, məsəl üçün boş vaxt olanda yükləmədə, boşalmada, gözləmələrdə maşını qoyuram, bağlayıram səliqəli yerdə. Məsələn, olduğum şəhərin yaxınlığına çıxıram, səliqə ilə gəzirəm, eyrəm, adək, geyinirəm pul xərcləyən paltarabı. Çıxıram, gəzirəm, qaroki. Günəş də qoyur başıma. Kofimiz yaman alınıyor. Bıraq bədənə geçsin. Səndən sonra qaşığı istifadə eləmişəm, qaşığı yuvacam, stakanımı yuvacam, səliqə ilə götürdüyüm yerə qoyacam, ondan sonra sizə maşın içində tanış edəcəm. Maraqlı bir tur alınmalıdır, uzun bir yolculuğumuz var, çalışacağım hamısını sizi paylaşım. Burada bu ərazilərdə çəkə bilməsəm də, amma Almanya, Polşaya keçəndən sonra çəkişirəmi davam edəcəm dostlar. Polşada tuvaleti size göstermek istedim. Avropada parklarda tuvalet necə olur? İstedim sizden tanış edeyim. Demişti size göstereyim. Visi Gelsen çizim okuyoruz Paltar gel Çizim koydum Açıldı Çizim açıldı Duştu bura Duşlardı Ve tuvalet Dostlar Maşın çöl tərəfində göstərdi sizə İndi istəyirəm ki, keçək iç tərəfinə, əsas hansı tərəfinə keçək yaşadığımız yerə. Deməli, burada bunun belə bir şey var, bağlayıram. Deməli, uşaqlar, proses nədir burada? Sizə istədim tanış eləyəm, maşın içi harada yaşayırım, harada müvəqqət iş vaxtı harada yaşayıram, yol gedəndə harada yatıram. Maşının içində veçlərimi hara qoyuram, nə istifadə edirəm, onunla istədim sizi danışayım. Bu mənim iş yerimdir. Bax, burada ofisimdir, mənim kiçik bir ofisim. Bu maşının karobkasıdır. Baxın uşaqlar, bu cür qaydadadır. Mexanika, avtomat, burada çevirirsən. Deməli, oturuş qaydası nətərdir? Oturduğun skorus. Baş parmaq skorusdur bu. Bunu bastın, qabağı elədin, arxada, arxa mostun üstünə düşən paduşkan ağırlığından özü bortda seçir neçə ilə tərpətsin karobka. Bu tərəfdə bunun neytrala keçirilməsi var. Bu daim neytrala keçirilir maşını. Aşağıda bunun lipistoku var, mexanika kimi. Aşağı eləyirsən, məsələn, 9-dan 8-ə keçir, yuxarı eləyirsən, 9-dan 10-a keçir. Bu cür qaydada. Gəldin, saxladın, tutaq ki, neytrala atdın, basıb dalı eləyirsən, zadniyə keçir maşın skorusu. Maşın içərisi görürsünüz uşaqlar, ayaqlarını gəzirəm maşın içində. Maşın sürmək tapçıqam oradadır. Hər bir şey bu qaydadadır. Tərtəmiz saxlamağa çalışırıq. İçində duxu, yəni için təravətləndirici iyi də var. Bu Sicilya qalxır. Bu Sicilya qalxır bu cür qaydada, baxın. Bura oldu plaşatka, yəni namaz qılmaq istəyənlər belə burada namaz qıla bilər. Bu sonradan qoyulma vebastadır. Maşın içərisində hazırdakı temperaturu göstərir, 27 dərəcədir. Çöl çox istidir. Pərdələri çəkdim ki, içəri tam aydın şəkildə düşsün. Gəlin başlayaq, baxın yuxarıdan. Bu rasiyadır dostlar. Rasiyanın kanı buradan yandırırsan, burada dalğanı tutursan, 11-ci kanaldayım indi.
və yaxında olan maşınla əlaqə saxlayırsan. Bu taxomuzdur. Taxoqraf bilməyənlər üçün deyim qısa, sürüş zamanı bundan asılıdır. Yəni sən bu aparatdan qırağa çıxa bilməzsən. Sürüş zamanı müəyyən saatlarım var, ona dair də bir video çəkəcəm. Maşın dayananda bunu oturaq rejimə qoyursan, gedəndə işlək rejimə qoyursan və hansı ölkədə sürməkdən asılı olaraq onu ölkəni qeyd eləmək mütləqdir. Məsəl üçün, Belarusiyada Polşaya keçdim, Belarusu bağlayırsan, polyak açırsan. Magnitofondur. Magnitofondur. Lükumuzdur bu, uşaqlar, lükdür bu. Bu stayaşı pestdir, qış vaxtı soyuq olandı, içəridə pəncərlər bağlı, basırsan. Burada da bortda orada açılır. Sırası da temperaturu orada quraşdırırsan. Stayaş pestdir bu. Bu işıqlarımızdır. Baxın basdım, yandı. Bu gecə vaxtı yaşıl işığı yandırır aşağıdakı. Bu birisi işıqdakı o bir tərəfin işığıdır. Yəni bayaq bura yandı, indi bura. Yəni belə podsvetkada belə deyək. Gələk burada yuxarıdakı rəflərə. Rəflərdən uşaqlar, bura mən dəsmallarımı qoyuram, əl-üz dəsmalı, hamam dəsmalı, bədən geli, şampunum, diş şotkam, diş pastam, hamısı. Yuxarıdakı rəfdə, burada alt paltarlarımdır, corablarımdır, belə deyəm, sizə görsədim hamısını tam şəkildə, corablarımdır hamısı, belə deyəm. Burada şalvarlarımı qoymuşam, şortiklər qoymuşam, beləcində bu qaydada. Keçək bu birisi rəfə. Burada bir dənə raketim var, soyuq olsa birdən getdiyim yerdə. Bu qol qısalardır, qol uzunlardır, köyrəklərdir burada ancaq. Baxın bu qaydada hamısı. Burada da polinetilinlə quraşdırmağı da şey qoşmuşuq. Bu sənət adətən sürücülər bura sənətlərin qoyur. Bu rəfə, birinci sürücün başının üstəki rəfə sənətlərin qoyur. Sənətlər də bu cür qaydada, bu papqan içindədir. Beləncində. Bu, qazla bağlı olan şeylərdir. Xunada evdə də olar. Sonra, gələk maşının ofisinə, işlək yerinə. İşlək yerində uşaqlar, deməli nədir proses? Gəlin, mən burada əyləşeyim. Sizə görsədim. Deməli, uşaqlar, burada elə bir ki, bütün sistemindir, bu xalacelnikdir, bu kondisioneri qoşundur, bu spuskda bu maşının kabinkasını açandı, bu yol rejimidir, görürsünüz, bu yol rejimidir. Gedəndə görmüşsünüz yəqin ki, sarı işıq arada marqat deyir. Trastan qırağa çıxanda səs eləyir. Məsəl üçün, palasanın soluna çıxırsansa, magnitofon işləsə belə sol kolonkalar başlayır brrrr, belə bir səs eləməyə. Palasadan sağa çıxırsansa, sağ kolonka başlayır səs eləməyə. Bu tır navigatorudur. Burada Belarusun aparatı var, yol pul aparatı var. Bu bildiz, hava temperaturu qaldırıb salandı. Ayağa vırsın, patpresiya vırsın, soyuq isti məsələsi. Avarenilərdir. Bu podyomda, məsəl üçün, dayanmışsınız podyomda, avtomatdır da. Deyək ki, stafforda ya propkadasız. Bunu basırsınız, maşın arxaya getmir tormuzu bıraxandan sonra. Normalda çəki də artır arxaya, avtomat olsa belə. Bunu basırsınız, odur. Bu avtopilotlardır. Bu miqalkası, amma bunda miqalka yoxdur. Sonra uşaqlar, özümə beləsin, fistiləş qalıram, tez-tez qoyuram, araq isyanıma. Bu kül qabıdır. Kül qabıdır. Burada görürsünüz, setka var. Beləsin, setka quraşdırmışam. Pəncərini açıq qoyanda içəri əndravani milçəklər girməsin. Hətta bu tərəfdə də var eynisindən. Burada da gördüyünüz kimi. Burada deməli əl-üz yumağa sabun falan, şampun, feri-meri belə şeylərdir. Sonra gəlim sizə buranı görsədim. Burada belə bir cib var. Bunu, burada patsvetka yanır gecə vaxtı, yaşıl ışıq. Sonra buranı açın. Burada konfetlərdir, yuxum gələndə yeyirəm. Bu mənim duxumdur. Qoltuq altı. Qulaq palıçqası, açgimin qabı, sonra auksun şnuru, lazer, krem falan, belə şeylər zapas açardır. Belə bir zip şey var, bunu belə istifadə edirəm. Ondan sonra keçək bu bir tərəfə. Zibil qabımdır bu. Əlimin altındadır, içəri lazım olma, zibil atıram. Gəldik bura. Gəl birinci altdan başlayıq. Bu belə əqqamımı, tapçıqamı qoyuram belənin içində. Qlokda, üzr vəziyyətdə qalır. Bu xalacelnikdir uşaqlar. Hazırda xalacelnikimdə ancaq su var.
açanda belə işıq da yanır. Dərəcəsini buradan quraşdırırsan. Marazinli ki, burada bir balaca cip var. Bulaq suyu da uşaqlar bu. Kıstati. Burada belə bağladım. Yataq yeri burada uşaqlar. Paduşkam, prosinam. Burada yatıram. Burada da hətta quraşdıranlar var. Bax, diqqətlə baxın. Magnetofon xodunu alıb çoxaldandır, radiodur, sonra bayaqki kimi göstərdiyim o dayananda peçindir, atapleyini quraşdıran, lükun açılıb bağlanmaqdır, işıqdır. Əsas lazım olan şeylər yatanda burada, yəni bir də maşına boylanmayasan deyə. Burada da əlavə bir ciblər də var beləncində. İkinci mərtəbə spalkada bu knopka ilə bu knopkanı basırsan, ikinci mərtəbə düşür, eyni bu qaydadadır. Burada hətta bax mən sevdiyim şey də budur. Burada turnik eləsən də olar. Arada burada idman da eləyirəm amma sizə deyim. Qoca almamışam da, yəni onu demək istəyirəm. Burada maşının kitabçasını qoymuşam bura. Sarıçqamdır bura qoymuşam. Bu da qalxır, bu spalka da qalxır, orada ciblər də var. Dost, sizə maraqlı olmasa hazırda. Yəni dostlar, bax bu cür qaydada. Gördüyünüz kimi uşaqlar, maşının için qısa sizdən tanış elədim, ümid eləyirəm, xoşunuza gəldi. Evi necə təmiz saxlayırıqsa, bundan çalışırıq işlədiyimiz yeri, yatdığımız yeri, çünki hamısı eyni yerdədir. Buranı da təmiz saxlayaq. Çöldə sizə göstərmişdim kuxnamızı, kuxnamı daha doğrusu. Sonra sizə orada göstərmişdim əl üz yumaq üçün yerləri gördünüz, paletdə orada kuxnanın yanında yerlər də var. Yəni bir çox şərait çöldədir, yəni açdın, qəşən yeməyi bişirdin, qaz peçi falan filan, onların hamısına siz tanış olun. Maşın için istedim sizə görsədəm, çünki kommentariyaların çoxunda uşaqlar hamısı yazırlar ki, maşın için çək və yaxud da ki, TikTok'un özündə canlı ifraçanında çox adam marağı var ki, işlədiyimiz yer necə bir yerdir, məsəl üçün, necə görünüşü necədir, necə saxlayırıq. Bunlar hamısı maraqlı olduğuna görə istədim sizdən çəkin. Mənim məqsədim burada, yəni sırf sizin xoşunuza gəlsin də belə deyək. Daha başqa nə maraqlı olar sizə? Yadımda qalan kommentariyalara uyğun bir video istədim çəkirəm ki, incələdim Aktrosu. 1846 460 at gücüdür maşın. Şəxsi maşındır, firma falan deyil. Bu cür qayda uşaqlar. Baxın, burada yəni sərbəst şəkildə, yəni rahat şəkildə gəzə bilirsən. Lazım oldu bu Siciliyanı salırsan aşağı, oldu sən Siciliyan. Remin kəməri falan hamısı buradadır. Bunu mən adətən bu cür qaydada bağlayıram, bağlı vəziyyətdə saxlayıram bunu. Nə oldu, olmuyor? Qaldı. Lükdür, lükdə da burada gördüyünüz kimi göstərdim sizə setkası var. Yəni hər tərəfdən setkadır ki, içəri əndravani şeylər girməsin. Çünki biz Azərbaycandan qırağa çıxanda çöl yollarla, tranzit yollarla gedirəm deyə. Orada da baxıb qamışlıq falan, balota, malota belə yerlərdən keçsən. Yəni çöldə step. Bu yolda işləyən sürücülərimiz var, məndən böyüklər də var. Onlar daha yaxşı bilirlər. Hə, bir də burada vlog salfetkam var. Kameramın papkasını qoymuşam bura. Burada quru salfetkam da var. Və arxasında da ki, klok falan yığmışam. Zibil qabını dəyişməyin, kloku olsun. Bu cür qaydada, yəni içində yaşayıram müvəqqət olaraq və işimi işləyirəm. Və yaşadığım gündən sizlə bölüşməyə çalışıram. Ümid edirəm video xoşunuza gəldi. Dostlar, videonu bəyənməyi unutmayın. Mən də gedim. Axşamınız xeyir olsun. Yolumuza davam edirik. Çıxaq yavaş-yavaş. Fərqli yerə qoydum kameranı. Dedim sizə maraqlı olsun. Dostlar.
esas yol oradı diye. Burada sıraz kırmızıya verir sana. Esas yol orada olduğuna göre. Bayaklar canlı efir açmıştım biraz uşaqlara maralı kalsın diye. Buyurun yiğitim Aliyeva. Niye Aliyeva? Biz napravo gitmeliyiz. Niye sağa gitti? Sağa gitmemeliyiz. Kent yollarıyla yolumuz devam ediyor.
yazanlardan Azərbaycanda olan videoları deyirlər ki, daha çox paylaş. Onlara demək istəyirəm ki, mən Azərbaycanda çox olmuram axı ki, oradakı videoları paylaşım. Həm də istəmirəm daha öncə paylaşdığım kontenti təkrar-təkrar paylaşım. Mövzu başqa olsa da görünüş eynidir. Yəni birdən sizə maraqsız gələr deyə elə bir şey eləmək istəmirəm. Hər dəfə fərqli-fərqli turlarda qarşınıza çıxmaq istəyirəm ki, sizə də maraqlı olsun. Və bildiklərimi, bacardıqlarımı sizə də öyrətmək istəyirəm. Bir də sual verənlərdən çoxu deyir ki, bu işə necə başladın? Bizə nə məsləhət görürsən? Necə başlaya bilərsən? İlk növbədə dostlar, bu işə başlamaq üçün qısa deyim də sizə bununla bu haqda biz danışmışıq. Bu işə başlamaq üçün birinci növbədə Lepkovoy maşını yaxşı sürməlisən. Yəni uzaq yolda çıxmalısın, tək şəhərdə sürməlidir. Bu dəqiqə şəhərdə sürənlərin çoxu, yəni bəzi yazılmamış qaydaları bilmirlər. Ondan sonra kateqoriya almalısan, Y kateqoriyan olmalıdır. Yəni pravaya vurdurmalısan ki, səni qoşqu idarə eləmək hüququ olsun. Bu proseslər olandan sonra furan sürə bilirsiniz, artıq kateqoriyamız var. Yaşadığınız yerin yaxınlığında və yaxud Bakı şəhərində Xırdalan, Sumqayıt ərazisində tırpaqlar var. Həmən tırpaqlarda sürücü axtaran sahibkarlar var, tırpaqda sahib axtarmırlar. Sadəcə maşınların orada düzəltdirirlər. Tırparkın axranları bilir ki, məsəl üçün, filan maşına sürücü lazımdır, sürücüsünü düşür və yaxud düşüb, və yaxud düşəcək. Elə-elə sahibkara ulaşa bilərsiniz. Sahibkarla danışırsınız ki, mən sürücüyəm, sürücü işinə ehtiyacım var. Və ən azından oturur sənə sürüşüvə baxır, necə sürürsən, necə qayda sürürsən. Görsə, xoşuna gəlsə, məsəl üçün, sən başlayırsan reisə getməyə. Tək. Məsləhətim olardı ki, birinci Azərbaycan daxilində işləyin, əgər sıfırdan işə başlamaq istəyirsinizsə. Çünki Azərbaycan daxilində yolları tanıyırsınız, dili bilirsiniz, hər hansı bir çətinliyiniz olsa telefonumuzun seti var, yaşadığınız yerdir deyə rahat olar sizə. Tam əliviz oturandan sonra, ondan sonra sizə məsləhətim, yəni birinci məsləhət daxilində işləməkdir. Əlimiz tıra oturandan sonra rahat şəkildə güzgülərlə idarə eləməkdir, arxa-arxaya verməkdir, qabağa verməkdir, sıfır nöqtəyə verib sağ güzdən istifadə edib girməkdir. Yəni, bunlar hamısı şərtdir. Sabahları siz qalmayasınız. Məsələn, Avropada bugünkü gün, hətta Rusiyanın özündə adama bağışlamırlar. Yəni, tır sürücüləri səhvi bağışlamır, deyin biləsiniz. Görsün, belə momentlərdə olur, balaca maşınlı qabağımızda arası dövmək istəyir. İlk növbədə daxildə işləyin, əliviz rolu tutandan sonra, ondan sonra başqa sahibkar axtarın. Zatən işləyə işləyə sviyazlarımız artacaq. Beynəlxalq yüklər, məsələn, Türkiyəyə, Rusiyaya işləyən maşın sahibi ilə tanış olacaqsınız. Ondan sonra oturarsınız maşınla, qəşən kənddən keçirəyə bu arada. Ondan sonra oturarsınız, reisə gedib gələrsiniz. Daha sonra Avropa işləmək istəsəz, bir 6 ay, 8 ay arasında minimum işləyəndən sonra artıq Avropaya işləyən maşınlarda vizanızı düzəldib işləyə bilərsiniz. Yəni, Avropada biraz fərqlidir də buranın qaydaları, qanunları, taxoyla sürməlisən, qanuna riayət eləməlisən, biraz çətinliyi var, amma gözəllikləri də var. Ən əsası, işimizi sevərək görün. Mən belə edirəm və ona görə mənə çoxları sual verir ki, sən nəcə darıxmırsan? Sevərək işimizi görsəz, darıxmarsınız uşaqlar. Burada səsi belə biraz qabağı edirəm. Azərbaycandan kimi Pavarotki yandırmır. Krugdan çıxanda yandırır. 200 metr.
qapıdan çıxırsan, kavaratını görsədirsən. Yəni, kruqa girəndə yandırmırsan kavaratını. Biz Azərbaycanda da elə deyil. Amma buralarda elə deyil. Yəni, o cür qaydada kruqa girməmişdən kavaratını yandıranda uca palyonludur. Yəni, qıraqdan qayda görsə bunu, başa düşəcək ki, sən Avropada yenisən. Yəni, yeni sürmüşsən sən. Çalışın getdiyiniz istiqamətdə sürücülüyə başlamaq istəyənlərin sözü. Hansı qaydada maşın sürürlər, axından dala qalmayın, o cür qaydada sürün. Qoy camat özünə sizə oxşatsın, yəni mükəmməl görün işimizi. Bir məsəl var, deyir, asfalt fıran deyir, asfaltın altın beton o cür gözəl qaydada eləməlidir ki, işinin onun xarakterini, gözəlliyi bildirməlidir. Yəni onu kimsə də görməsə Allah onu görür. Ona görə işimizi düzgün qayda deyil. Zarafat iş deyil bu özü də. Çünki 15 yaşda, 19 yaşda, 18 yaşda uşaqlar yazıblar mənə ki, ən böyük xəyalımdır. Başa düşürəm, arzumdur, məsəl üçün, yol getmək, kişi xeylanırsan, kişinin oyuncağıdır. Biz kuklalarla böyüməmişik də, biz maşın sürmüşük uşaqlıqda, balaca yumuşda, başa düşürəm. Amma bu 18-19 yaşında bu işə başlamaq istəyən nərə zarafat gəlir bu? Yəni, şəhərdə getdim, sürdüm. Amma elə deyil. Təsəvvürlə, siz 100 min pul yığmışsınız, boğazınızdan keçib 10 il pul yığmışsınız, maşın almışsınız və hər hansı bir xam sürücünün üzbatından maşın gedib başına irad olsun, hadisə gəlib. Ona görə işimizi mükəmməl dərəcədə bilməmiş riskə getməyin. Başa düşürəm, risk yaxşı şeydir. Mən özüm də risk eləyəm. Amma birinci növbədə bu, o bildiyiniz riskdən deyil. Yolda qalmağı var. Bir çox mənfiləri var. Onun görə səbirlə, təmkinlə, tələsmədən hər şey inşallah çox gözəl olur. Bayaqlar olun deyirdim uşaqlar. YouTube abunəmiz də artıb, TikTokumuz da artıb. Artıq bizə olan maraqlar, dəstək olan qardaşlardan da çox sağ ol deyirəm. Təşəkkür edirəm hamısına. Və yazılan bütün komentariyaların hamısına bir-bir baxıram. Yəni kimsə fikirləşməsin ki, hər hansı bir komentariya baxmıram. Bəzi gələ-gülələr olur ki, məsəl üçün, TikTokda yaxınacaqda məsəl üçün də belə demirəm, ha, kimsə artıq əski söz deyir, söhüşlə yazır, yox, mən Azərbaycanda olmasam, mənim Bakıda, Azərbaycanda mənə görə bütün problemi gözlüm qarşısına alan yaxın dostlarım var. Deməyim odur ki, yəni, mən özüm orada olmasam da, orada artıq əski kimsə nəsə yazsa belə, onu mən boş buraxmaram. Çünki dediyim ki, mən sırf bütün komentariyaları oxumaqda məqsədim budur ki, birdən kimsə çaşar. Çünki mən burada kimisə şərrəmirəm, işverənini eləmirəm. Mən burada çörəyimi qazanıram və bu yolla çörək qazanmaq istəyənlərə bir növ yardımcı oluram. Yəni, pis bir şey eləmirəm mən burada. Qəbahətli bir şey eləmirəm, utanacaq bir şey eləmirəm. Məqsədim sadəcə olaraq bu işi çatdırmaqdır. Xəritə məsələ işləyirəm. Və komentariyada nə bilim o yüngülvari şeylər yazan var. Biri yazır, işin gücü yoxdur sənə falan filan. Yəni onlara demək istəyirəm ki, ağıllı olsun. Mən dediyim kimi, pis bir şey eləmirəm. Bu mənim işimdə işimi paylaşıram. Bacarırsan, qoy ortaya, sən də paylaş. Ona görə onlara mən yaxşı bir şey yazanların like edirəm komentariyasını və hamısını bir-bir təşəkkür edirəm sözünü yazmamaq üçün. Biraz yola verici olacaq. Like edirəm və bəyənirəm onu yazdığını ki, başa düşsün ki, mən onu gördüm və mən ona diqqət edədim. O yazıya mən diqqət edədim. Amma sırf o xoşuma gəlməyən komentariyalara özüm cavab verirəm ki, bilsinlər ki, və məni səhv salmasınlar hər hansı bəzi TikTok cədələri ilə dırnaq arası. Təşəkkür edirəm. Sağa yandırıram ki, uşaqlar rahat şəkildə abdur eləyə bilsin. Mən özüm də qabaqdakı maşınla kəsim görməyəm. Keçim, geçim. Çox danışdım. Mən həddindən artıq çox danışam da başım düzəllənir. Özümdən asılı olur.
şəhərin uşaqlar. Məşhur Rüyət şəhəri. Varşavanın altı. Bir dəm belə. Eləyə bilərsən belə. Qaranlıq düşüb uşaqlar. İnanmıram. Sizə belə maraqlı olsun. Ancaq
Almanya'da falan redki yerdə qoşaram, redki yerdə şübhələndiyim belə yer olanda, amma hazırda getdiyim yer avtobanın yanındır deyə daim işlətdiyim xəritə məndə Google öz xəritəsi, yəni telefonumuzda orijinal proqram olan karta proqramıdır. Öz Radnoy proqramı ilə işləyirəm mən, çünki o tez-tez yenilənir, daha adekvat işləyir. Ona görə düzdür, razıyam, bəzən azdırır məni, amma yapacaq bir şey yox, problem yoxdur. Getməmişdən əvvəl marşrutumu çizirəm, yola baxıram, hansı yolla mən aparırım xəritə. Məsəl üçün, mənə adres lazımdır, adresi yazıram ora və yaxud da ki, post kodunu yazıram. Post kodunu yazandan sonra durduğum yerdən hansı yolla xəritə mənə aparacaq, başlayıram xəritəni izləməyə. Ki, görüm hansı rəqəmli, neçə rəqəmli yollara mənə soxur. Hətta yer kürəsi xəritəsini qoyub, bir yaxınlaşdırıb baxıram asfaltın eninə qədər. Ki, yəni hansı asfaltla mənə aparır və yaxud xəritəyə furalar, böyük maşınlar düşübsə o çəkiliş zamanı gözüm tutmadığı yollarda yadımda saxlayıram, əgər yol variant yoxsa bu yoldan getməliyəmsə. O yerə çatanda saxlayıram, bir də kameraya baxıram ki, görüm həmən olduğum yerdə gedəcəyim yerə başqa istiqamət verir ya yox. O cür qaydada dəyişirəm dostlar və çalışıram ki, öncədən marşrutumu çizim, çünki kimsə mənim yerimə marşrut çəkməyəcək ki, gəlib körpün altında ilişməyim hündürlüyə görə və yaxud da ki, hər hansı bir tunelə girməyim və yaxud da ki, tır yasağı olan zınaqlara girməyim. Almanya'da, Niderland'da olanda məcburiyyətdən bir görsən ki, olur. İtaliyada daha çox olur o şeylər. Gedəcəyən adresi elə yerdə qoyublar ki, tır yasağı zınaqı var. Böyük maşın, böyük tonajlı maşın zınaqı var. O da məcbursan. Ucu variantın yoxdur. Baxırsan ki, 1 kilometr yolun var. Uzaqdan belə pavrata baxırsan ki, keçərəm buradan. Hündürlüyün elini ölçürsən və döngələri. Əsas hündürlüyüdür və döngələr də hündürlüyü qədər də əsasdır. Niyə? Çünki sən bir dənə maşın olaraq getmirsən ki, döndərəndə dönəsən. Arxada səndən uzun prinsipin gəlir. Hər hansı bir döngələrdə ilişməyəsən. Və gedəcəyin, görəcəyin istiqamətdə geri dönüşü də fikirləşməlisən. Yəni, tır sürücüsü girəcəyi yerdə ilk öncə fikirləşdiyi şey o olmalıdır ki, mən buradan necə çıxacam? Birinci çıxışı fikirləşməlisən. Çünki ola bilər, yol tipik olarsan, arxa-arxaya çıxası olasan, orada da pavorot olsa, pavorotda da hər hansı bir maniyə olsa, yəni bir az xam sürücü olsa, batdı qaldı, ilişib qalacaq orada. Yəni, yolu bağlasın, vaxt geçsin. Avropalılar da bizim kimi deyil, iş verəndilər, sırazı polisə deyirlər ki, burada zınaq var, adam gəlib girib bura, yolu bağlayıb. Düzdür, səbirlidirlər, razı yapmamla. Yəni, bizim millətdən çox səbirlidirlər. Oturub gözləyəcəklər, amma bir həddə qədər də. Bu palyaqlar da biraz şeydir, başdan altı bol işləyirlər. Nevestlər yenə yaxşıdırlar, oturub gözləyənlər. Onlarda səs olmayan küçələrdə səs eləyən də polis çağırırlar. Məsələn, dünənlər məbisində polis çağırmışdılar. Zapravkanın həyətində parkovka idi, saxlamağa yeri yox idi. Zapravkan zaborun öbür tərəfində saxlamışdı. Sərədə çatmamış. Və həmən o zapravkan zaborun dibində yer var idi, yanından da yol keçirdi. Və öbür tərəfdə evlər idi. Mən də gəlib saxlayıb maşını söndürmüşəm. Durub səhərə qədər maşın xodlayamayacaq ki, mən istiqə atmışam. Yer yoxdur da, neyini yedim? Səhər gördüm, polis qapını döyür. Salam, salam, deməli, iki salam. Mən sən dediyi cüldüyü dil taxtım, o işim döyür. Postlaşdım ondan. Dedi, bu qoğuşu məni bezdirir. Sən canlıdır, imkan varsa maşını çəkdər burdan, deyir, yəni. Yığıb mən boğaza ki, yəni. Hər dəfə xətti tapdım, ona görə səs eləyir. Hər dəfə, mən deyir, gündə iki dəfə gəlirəm bu adresə, bu qoğuş. Burada yaşayana görə şikayət edir. Çəksən, sevinərəm. Dedim, okey, problem yoxdur, çəkərəm. Zatən gündüz idi, ucu səhər saat 9 idi. Seyrəlmə var idi, maşınlar boşalmışdı. Mən də durdum, səliqə ilə xodladım, çəkdim maşını qırağa. Gəldər yanından keçdim, qəlimi qalqanım vardı, bap-bap elədi ki, çox sağ oldu, bağışda sənə arad elə. Bu qədər. Amma dediyim kimi də, yəni, pis polislə çıxıb gəlib cərmədə yazan dərdi. Ora parkovka deyil idi mən deyana yerdə, düzdür, znaq da yox idi.
maşın saxlamaq qadağandır. Amma parkovka da deyil. Mən də dayanmışdım. Yəni bir problem yoxdur. Onun üçün bunlar şikayət barəsində bunlarda problem yoxdur. Sən elə qəşəng şikayət edirlər ki, ruh geçməz. İşin o tərəfləri də var. Sonra bura gəlmək istəyən uşaqlar da çoxdur. Yazırlar mənə. Valla qürbətçilikdir də. Gəlmək üçün bəzi şərtlər var da uşaqlar. İş yolu ilə gələ bilərsən. Dəvətnamə yolu ilə gələ bilərsən. İş yolu ilə gələnlər və yaxud da evlilik yolu ilə gəlib burada buranın vətəndaşın evliliyi evlənməlisən. 3 il və yaxud 5 il ailə həyatın olmalıdır. Sən oturum versinlər. Ailə həyatı qurduğun gündən 3-5 il oturum verirlər sənə. Və artıq burdaşlar, qadınlar elə aylıb ki, sən bir il yaşayırsan, il yarım yaşayırsan, hər hansı bir paribomu nəsə aramızda bir spor olacaqdır. Hər hansı bir sporda 90% başlayıb belələməyə, 10% etdi, 10% ələniz, bəlkə sevir səni, susar. Amma çoxu da aylıq pul verirsən aliment kimi deyə susur. Görürsən, il yarımdan sonra sənə deyir ki, mənə gedinəm iPhone 14 al, 13 al, Pro Max al. Almasam, gidib miqrasiya deyəcəm ki, sən mənlə nizakonlu qalırsan. Vəsio, sən də məcbursan gedib onu istədiyini eləyəsən, niyə? Çünki il yarımdır bununla yaşayırsan, il yarımını qalır. Boş-boşuna ömrün getməsin deyə məcbursan istədiyini eləyəsən. Və ondan sonra daha başqa bir şey istəyir, yəni bu tərəfləri də var. Daha sonra ikinci variant, tələbə yolu və yaxud da ki, xəstəlik yolu, onu zatən arayışa bağlı olan bir şeylərdir. Üçüncü yolda iş yoldur. Məsəl üçün, bir adam bərbərdir, əlinin sənəti var, bacarığı var, bərbəri yaxşı bacarır. Lakin buna dair bir sənəti yoxdur, da, bir diplomu yoxdur ki, Avropa onu tanısın. Birinci növbədə, məsələn, Almaniyaya yaşamaq istəyirsə, dil öyrənməlidir Azərbaycanda. Alman dili bir neçə hissəyə bölünür. A1, A2 başlanğıc dil səviyyəsidir. B1, B2 danışıqdır. C1, C2 uca abituriyyət gedir, yəni qramatikçisini səhv eləmirəmsə. Və A1, A2-ni bilməlisən, ona dair sertifikatın olmalıdır. B1-i bilib imtihan verməlisən, səhv eləmirəmsə, sonuncu dəfə mən eşitdiyimə görə 350 manat idi imtihanına giriş Azərbaycanda, Bakıda. İmtihandan keçdim, keçmədim, o 350 manat imtihana girişdi. Belə suallar çıxır qabağıma, B1 səviyyəsində. Dili bilirsənsə, problemi yoxdur. Yəni, imtihanı verdin, sertifikat verirlər qəbul olunsa. Həmən sertifikata əsasən, Bakıda alman dili kursları var. Yəni, internetdə yazsaz, çıxacaq. Həmən alman dili kurslar Ausbildung olaraq göndərirlər. Həmən sertifikat əsasında, məsəl üçün, bərbərliyi bacarırsınızsa, sizi Almaniya bərbər kimi bu bacardığı peşə sahəsində oxumalıdır mütləq şəkildə. Almaniyanın qoyduğu qanunla əsasən. Yəni, Ausbildung peşə məktəbi deyilən yerdə oxudu. 3 ildir. Məsələn, Azərbaycanda müraciət edəndən sonra sizə dəvətnamə gəlir. Və siz peşə məktəbinə dəvət olunursunuz, həmən B1 sertifikatını alandan sonra. Peşə məktəbinə daxil oldunuz, deyək ki, getdiniz Almaniyaya, onlar sizi ilk növbədə qalmaq yeri ilə təmin edirlər. Və daha sonra bir il yarım gün işləyə bilərsiniz həmən sahədə və yaxud başqa bir sahədə. Yəni, az maaş alacaqsınız da, deyək ki, almanların aldığının 30%-ını alacaqsınız, o sizə kifayət eləyəcək dolanmağa. Yerdə qalan 2 ili və yaxud da ki, il yarımı polnu ştat günü işləyəcəksiniz və normal maaş alacaqsınız. Daha sonra, bitirəndən sonra həmən məktəbi oxuduğumuz peşə üzərindən... Dabro. Onu oxuyub bitirəndən sonra, əgər mükəmməl dərəcədə imtihandan keçdinizsə, siz belə deyək, özləri sizi işlə təmin edəcəklər yaxşı bir kadrsızsa. Yox, əgər elə yaxşı kadr deyilsizsə, onda il yarım sizə oturum verəcəklər ki, özünüzü iş tapasınız. O zaman ərzində də, yəni il yarım sizə polluq bəs edir ki, özünüzə iş tapasınız və əvəzində, belə deyək, yeni işlə kontrakt bağlaya bilərsiniz. Bu qədər uşaqlar, mən də istirahətə burada.